Vətənpərvərlik hissli gənclərə məktəb illərindən aşılanmalıdır. Bunun üçün orta təhsil müəssisələrində çağırışa qədərki hazırlıq fənni tədris olunur. Artıq paytaxtın bir sıra məktəblərində uşaqlara nəinki fən kimi keçirilir bu, onlara praktiki biliklər də öyrədilir. Hətta məktəbdə şagirdlər əsl əsgər həyatı da yaşaya bilirlər. Necə bunu bilmək istəyirsinizsə, dəyərli izləyicilərimiz diqqətiniz bizdə olsun. Fərəqət, növbəti çıxışa. Bu kadrlar hansısa bir hərbi hissədən deyil. Gördüyünüz hərbi geyimli gənclər isə əsgər yox, məktəblilərdir. Bəli, 239 nömrəli tam orta məktəbin şagirdləri. Məktəbdə kazarma tipli sinif otağı olmasının isə bir məqsədi var. Gəncləri milli ruhda vətənpərvər fərd kimi formalaşdırmaq və onların müəyyən hərbi biliklərə yiyələnməsində yardımcı olmaq. Şagird Vəliyev Rafiq, hal-hazırda gün növbəsi vəzifəsini yerinə yetirirəm. Hərbi dəstədə biz biliklər öyrənirik ki, əsgərlikdə biz asan da olsun. Şagird Hüseynov Orduxan hərbi hazırlıq dərsində mülki müdafiə, silahların sökülüb yığılması, sıra təlimi, əsgərlərin vəzifə və borçlarını öyrənir. Kazarmada olan şagirdlər mütləq hərbi geyimdə olmalıdırlar. Dərs zamanı şagirdlər gün növbətçisi və bölük növbətçisinin vəzifələrini, nizamnamələri dərindən mənimsəyirlər. Bundan başqa çağırışa qədərki hazırlıq dərslərində məktəblilərə bir çox hərbi biliklər, hərbi salamlaşma, düzgün addımlamaq qaydaları da öyrədilir. Bu dərs nəinki oğlanların, elə qızların da marağını cəlb edir. Müəllim Nizaməddin Məsməliyev deyir ki, çağırışa qədərki hazırlıq dərsləri şagirdlərə vətən sevgisi hisslərini aşılamaqda böyük rola malikdir. Bu bilik və bacarıqlarını öyrədikdən sonra hərbi xidmətdə onlar üçün daha asan olur. Yəni o artıq onlar onu keçmiş olurlar. Yəni, əsgərlərin gündəlik həyatında ən vacib olanlardan biri sıra təlimidir. Bizim bu məktəbimizin özündə mini kazarmamız var. Əsgərlərin orada həyat tərzini biz orada biraz da olsa, yəni az da olsa burada onu biz nümayiş etdiririk. Qeyd edək ki, paytaxtın bir sıra məktəblərində kazarma tipli sinif otaqları mövcuddur. Qarşıdakı illərdə digər məktəblərdə də bu tip sinif otaqlarının yaradılması gözlənilir.